Hər vaxtınız xeyirli və uğurlu olsun deyirik. Dəyərli dinləyicilərimiz və izləyicilərimiz, hər zaman kimi bizim efirimiz, saatlarımız 12-dən sonranı göstərirsə, biznesin tam mərkəzindəyik. Bilirsiniz, bizim biznes mərkəzi proqramımızda nəzərdən qaçacağımız mövzular olmur. Bütün istiqamətlərə diqqətimizi çəkirik ki, maariflənək, müzakirələrimizi bol aparaq ki, faydalı ola bilək və bunun üçün də yenidən biznesin tam mərkəzində olmaq lazımdır. Elə bizim kimi illərdir ki, biz bu proqramı təqdim edirik və çox sayılı dinləyici kütləmiz də var. Hər birinizə də təşəkkürümüzü bildiririk ki, illərdir iş adamları bizi, şirkət nümayəndələri bizi diqqətə saxlayırlar, efirlərimizi mütəmadi dinləyirlər, izləyirlər sosial mediada. Hər birinizə təşəkkürümüzü bildiririk. Mikrofon önündə bu layihənin müəllif aparıcısı Rüfət Nadirlidir. Bilirsiniz ki, bu proqram bizim biznes mərkəzi sahibkarlar klubumuza məxsus eyni adlı proqramdır və biz artıq növbəti mövsümə də başlamışıq ama zamanımız yeni də eynidir. Saatlarımız həftə içi 5 gün saat 12-dən 2-yə qədər biznes mərkəzi ixtiyarınızdadır və bugün də çox maraqlı bir mövzumuz var və o mövzu üzərindən danışacağıq. Bizim efirlərimizi bizim çox sayılı iş adamı dostlarımız yazırlar ki, hər zaman kimi mükəmməl bir təqdimatda dinləyirik. Nəyə görə? Çünki həm təlim xarakteri daşıyır, həm maariflənmə xarakteri daşıyır, həm bilmədiklərimizi öyrənirik, həm müzakirələr aparırıq. Bu çox önəmlidir və müzakirə aparmasaq biz hər zaman demişik ki, biz inkişaf edə bilmərik. Bunu şirkət daxilində də, yaradıcılıq fəaliyyətdə də, istehsalatda da, xidmətdə də, yəni bütün bizim müzakirələrimiz fonunda biz bugün biznes mühitində də müzakirələrimiz fonunda öz inkişafımızı, öz şirkətimizin inkişafını və ya da fərdi inkişafımızı görə biləcəyik. Bugün biz şirkətlərdəki CRM işindən danışacağıq və CRM-in şirkətlər üçün faydalılığından danışacağıq. Əslində çox maraqlı bir mövzudur CRM işi və şirkətlərimiz üçün də maraqlı olan o data sahəsi üzrə və şirkətlərin ümumiyyətlə CRM üzərində idarə etmə funksiyonallığı üzrə çox önəmlidir və bugün biz CRM-in şirkətlər üçün niyə vacibliyi, niyə faydalılığı önəmli nələrdir ona toxunacağıq və hətta bu CRM işində artıq işin ildən ilə texnoloji üstünlüklər sahəsində daha da asanlaşmasının səbəbləri var. Bu da süni intellektlə bağlıdır, yapay zəka ilə bağlıdır ki, biz bu istiqamətdə də bugünkü efirimizdə danışacağıq. CRM işinin rəqəmlər bizə nə deyir? Bugün şirkətlər üçün faydalılığı, rəqəmlər üzərindən faydalılığını biz danışacağıq. Ümumiyyətlə, CRM-in gələcəyi, lokal bazarda etdiyimiz səhvlər, bax, bunun üzərindən biz toxunacaq və təbii ki, bütün bu danışdıqlarımızın yekun izahını da verəcəyik. Amma bütün bunları biz tək müzakirə aparmayacaq. Bu CRM-in şirkətlər üçün niyə vacib olduğunun tam müzakirəsini bu sahənin bilgilərindən olan, bu sahənin mütəxəssislərindən olan belə şirkəti də bu istiqamətdədir. Deməli, FitSync CRM şirkətinin təsisçi direktoru Yusif Həzratpur bizimlə bərabərdir. Həm fərdi olaraq bu sahənin adamıdır, həm də öz şirkəti də bu üzrə ixtisaslaşır. Belə biz də indi bizim yaxın 2 saat ərzində efirimizi dinlədikdən sonra sizin də şirkətiniz üçün keyfiyyətli bir CRM modulu lazım olacaqsa, Yusuf bəyin komandasına da güvənməyə dəyər və biz də bunu dostlarımıza tövsiyə edirik. Yusuf bəy, xoş gəlmişsiniz. Əvvəla hər birinizi xoş gördük. Dinləyicilərimizi buradan salamlayıram. Dediyimiz kimi bugün CRM-in əsas mövzularına toxunacağıq. CRM-in nələrdən ibarət olduğu, niyə vacib olduğu və ən əsas da belə desək toxunacağımız mövzuda yerli bazarda, yəni bildiyimiz kimi bəzi şirkətlər hal-hazırda CRM-i çox böyük belə, yəni təhlükəli bir şey kimi, yaxud da qorxunc bir şey kimi görürlər, yaxud da anlamırlar. Buna sadə dillə maksimum rahat şəkildə onları anlamağa çalışacaq və onlara başa salacaq ki, CRM nə dərəcədə önəmlidir, niyə vacibdir və bu şirkətlərin nə kimi üstünlük qata bilər. Elə başlayaq elə dediyiniz sualın ilkindən. Bugün CRM şirkət üçün
və şirkətlər üçün nə dərəcədə vacibdir? Əvvəla gəlin ilk öncə dinləyicilərimizlə maarifləndirmək üçün CRM-in nə olduğunu bilək. Bəli. CRM Customer Relationship Management deməkdir. Yəni müştəri əlaqələri idarə etmək sistemi. Bəli. Sadə dillə desək, yəni bizneslərin öz müştərilərlə olan münasibətləridir, əlaqələridir. Buna daha keyfiyyətli şəkildə idarə eləyib, belə desək, inkişaf etdirməsinə köməklik edən bir sistemdir. Bir belə desək proqram təminatı da deyə bilərik. Həmçinin proqram təminatından daha irəli bir şey, bir iş fəlsəfəsidir. Və bunun sayəsində də sahibkarlar öz müştərilərlə olan münasibətləri, əlaqələri və hər bir şeyini rahat vahid bir sistemdən görüb izləyə bilirlər və daha çətinlik çəkmirlər. Hər şey əllərin altında olur deyə mərkəzi bir sistemdə nə kimdir, müştərim nədir və nə istəyir, hər şeyi rahatlıqla görüb izləyə bilirlər. Orada bütün kateqoriyalar, yaş, hədd, şirkət, mövqe, baza, çünki mənim bu saat anlaşım var. Yəni ona görə bu gün CRM-in tətbiqində bəs etdiyimiz nə kimi yanlışlar var ki, biz o yanlışları illərdir görürük və bunlara şirkətlərə tövsiyə edirik? CRM-in tətbiqində bəzi şirkətlər qaçınırlar bunun tətbiqindən. Böyük bir investisiya kimi görürlər bunu, böyük pul itirəci kimi görürlər. Ona görə ya CRM-dən qaçırlar, ya da vahid ucuz tərəfli, alternativ bir metodlar ələ atırlar. Və bundan da gördüyümüz kimi bəzən də bunun belə olmanın səbəbindən də müştəri itkiləri, gəlir itkiləri qaçınılmaz olur sahibkarlar üçün də. Yəni sadəcə onların əsas düşünməsi gerəkən, yəni bu böyük bir investisiya ediləcək bir şey deyil, vacib bir şeydir, yəni CRM şirkət üçün və bundan qorxulması və bundan qaçınılması lazım bir şey deyil. Düzgün şəkildə tətbiq eləmək lazımdır. Əvvəla baxmaq lazımdır ki, mənim şirkətim nədir, hansı sektorda çalışıram, nə önəmi varmı mənim üçün. Ondan sonra necə tətbiq eləməsi lazımdır, bunu özü qərarlaşdırmalıdır. Marketing komandası, satış komandasına sahibkar bir məsləhətləşməli, yekunda gözəl bir qərar verməlidirlər. Bazarı araşdırıb düzgün bir CRM sistemini seçib onları inteqrasiya eləməlidirlər ki, rahat şəkildə artıq həm satış komandası da, həm marketing komandası da, həm sahibkarın özü də bir sistemdə çalışa bilsin. Baxın, şirkətlər var ki, yəni yeni açılıb, bəlkə də bilmərəkdən, təcrübəsizlikdən olur ki, şirkət açılır, nə marketing komandası var, nə satışı komandası var, yeni qurur, bəzən bir adam digər işlərə də dəstək olur və yaxud da ki, öyrənməyə çalışır və yaxud da ki, bəzən görürük ki, 5 işi müdür özü nəzarətdə saxlayır. Elə şirkətlər var ki, yəni açıq deyək də, yəni hələ tam formalaşmayıb, hələ şirkətin özündə də daxili sistem idarə etmə və elə şirkətlər də var ki, nəyi təzyiranıb, illərdir var, sistemi belə yoxdur. Bugün bu adlar bazarda var. Biz özümüz də çox rahat şəkildə görə bilirik. Hətta belə ərk etdiyimiz insanlara o sözləri üzlərinə də deyirik. Yəni şirkət qurmusunuz, amma bu şirkət dayanıqlı deyil, bu şirkət sistemli deyil, istər onu komanda şəklində aidiyyəti olan və aidiyyəti olmayan adamlara işə götürməklə məşğuldurlar. Niyə götürüblər bu sualı özləri də heç bilmir, necə işlədirlər heç bu suallar da özləri bilmir, işlətməyin bir kənara nəzarət funksiyonallığı yoxdur, yəni bütün bunlar var. Və təbii ki, şirkətlər var ki, ümumiyyətlə CRM tətbiq etmirlər və burada çətinliklərlə, nə kimi çətinliklər üzləşirlər, yəni şirkət deyir, marketing komandası olmadan iş görmək olmazmı? Və yaxud da mən böyük bir komandaya gücüm çatmırsa, onda mən nə etməliyəm? Və bu CRM modulu da olmasa nələr olar? Belə deyə bilərik, ilkin şirkət qurulubsa, yəni balacadırsa, müəyyən müddət göz almaq ola bilər. Yəni bir maksimum desək ki, tutaq ki, 1 il və yaxud da bir nə qədər aysa göz almaq ola bilər ki, yəni sahibkar bəzən öz işləri yerinə yetirsin hər bir şeyi, ya da yəni CRM-siz hərəkət eləsin. Göz almaq ola bilər, başa düşülə bilər sahibkarı. Amma ki, irəliləyən dönəmlərdə yəni müştərilər çoxalırsa, axın çoxalırsa, yəni bu korporativ yəni kommunikasiya yoxdursa ortada, yəni bu çox belə desək şirkət üçün çox təhlükəli bir şeydir ki, yəni sahibkar özü belə hiss eləmədən müştərisi yoxa çıxır və sonra ayın sonunda statistikaya baxanda mənim müştərim və bu gəlirim niyə yoxa çıxır və bunu bilə bilmir. Səbəbi ortada yoxdur və marketing komandası da varsa, satış komandası əgər varsa, günahı da onların boynuna yıxır. Marketing yaxşı marketing etməyib, marketing yaxşı idarə eləməyib, satış yaxşı satış eləməyib. Amma problem əslində sahibkarın verdiyi qərardadır ki, CRM sistemi yoxdur. Və yaxud da marketing komandası və satış komandasının olmaması da böyük təhlükəli bir şeydir şirkət üçün. Ola bilər ki, indi dediyimiz kimi ilkin dövr üçün gözə yumular bir şeydir. Amma yəni
Əgər bu şirkət böyüməyi hədəfləyirsə, müəyyən müddət gəlirlərini artırmağa fikirləşirsə, məcbur şəkildə buna investisiya eləməlidir. Ki bu şirkət üçün prioritet vacib olan bir şeydir. Yəni şirkət deyir ki, tutaq ki mən 3 ildir varam. Aha. Normal satışım var. Az çox marketinq komandasını tutaq ki, yaxşı qurub, satışı da gedir, amma CRM-in düzəltmir. Amma müştərisi də gələn də var, gedən də var. Misal üçün adicə bir məhəllə marketidir, tutaq ki, böyük market deyil, şəbəkə deyil, falan deyil. Bu marketdir qurub, təbii ki, kassasını qurub, nə bilim vitrinləri düzüb bura satış edir. Müştəri də gəlir, yuxarı aşağı qazanır və bu adamın, bu sahibkarın yəni CRM marağında deyil. Yəni bunu hansısa bir gələcək üçün böyüyəndə artıq məhəllə marketi deyil, böyük bir neçə yerdə bunu açanda nə kimi bu CRM olmasa, nə bilim satış işi olmasa, indi satışı qoyduq bir kənara, mövzumuz uyğun CRM-dir. CRM olmasa bunu nə təhlükə gözləyir? Yəni biz o qədər görürük ki, yəni irili xırdalı şirkətlər var da, yəni bəzən elə şirkət var ki, bazarda var, heç onun CRM yoxdur. Yəni bayaq da dediyimiz kimi, nə sistemi belə yoxdur, qalmışdı işin içərisində bir CRM-i də olsun. Yəni lap belə kiçik mikro şirkətlər var ki, gücü çatmır, düz sərmayə tutmaq lazım. Böyük pul olmasa da belədir. Yəni ümumiyyətlə bu sahədə bilgisi də yoxdur. Hələ ehtiyac da duymur. Çünki hələ fokuslanıb nə eləsin, necə eləsin ki, qazansın, icarəsini ödəsin, nə mağazatsa mağaza icarəsini versin, ya kommunallarını ödəsin, maaşlarını ödəsin, falan, vergisini ödəsin. Yəni bu CRM-i düşünmür. Necə ki, bəzən şirkət biraz xərcə düşəndə marketinq komandasını ixtisar edirsə, bu da CRM-i düşünmür. Yəni bu bazarda bununla rastlaşırsınız. Yəni CRM-i neçənci pillədə qoyanlar. Yəni belə çox rastlaşırıq. Yəni özümüz satışlar eləyən proqram təminatımızı təqdim edərkən sahibkarlar çox, yəni bu hallardan tez-tez rastlaşıram. Dediyim kimi, yəni mikro yerdirsə, balaca bir yerdirsə bir müddətli göz yumula biləcək bir şeydir. Amma ki bu sahibkar gələcəkdə böyüməyə, şəbəkələşməyə, lap şəbəkələşməsə belə, yəni görə bilər ki, tək bir yeri var, amma ki müştəri axını çoxdur. Şəbəkədən belə çoxdur. Yəni bunu hədəfləyirsə, müəyyən müddət sonra CRM-in keçməsi vacib bir şeydir. Dediyim kimi, CRM olmasa bunun nə kommunikasiyası olacaq, yəni nə marketinq, nə satış komandasına kommunikasiya olacaq düzgün bir şey, nə müştərinin kimliyini görə biləcək, nə alışını, nə satışını, yəni müştəri kimdir, nə gəlib, nə gedib, istəkləri nələrdən ibarətdir, təklif iradları nələrdən ibarətdir. Bunlar heç birini görə bilməyəcək. Şifahi ortada yəni ki, dolaşan bir şey olacaq. Bəzən yaddan çıxacaq, bəzən dəftərə vərəqə yazılacaq, burada itəcək, batacaq. Yəni sahibkar da yenə də bir orada nəsə itirəcək burada. Həm gəlir, həm də müştəri itirim burada qaçılmaz bir şeydir. Olacaq. Və yəni sahibkar üçün böyük bir şeydir ki, bu əslində yəni o böyüməyi hədəfləyirsə, bir müddətdən sonra yavaş-yavaş o CRM-i keçməlidir. Yəni tutaq ki, kiçik biznes əslində bundan yararlana bilər. Yəni CRM belə desək çox bahalı, böyük, minlərlə pul veriləcək, aylıq minlərlə bir manat çıxacaq bir şey də deyil. Yəni bu ortalama bir, yəni ki, kiçik bir orta sahibkar olsun, kiçik bir sahibkar olsun, fərq eləmir. Rahatlıqla buna qoşula biləcək, investisiya edəcək bir büdcəsi var. Problem nədən ibarətdir? Bu gün bax sizin kimi təcrübəli dostlarımızın bu sahədə maarifləndirmə işinin ehtiyac var. Bəli. Yəni mən keçən dəfə bir dostumuzun şirkəti açılıb, getmişəm buna xeyir-dua vermək. Deyirəm ki, bax bu olmalıdır, bu olmalıdır, CRM olmalıdır. Biraz da qayda edir ki, o mənə lazım deyil. Dedim sənə nə lazım deyil. CRM-i deyə bilmədi. Yəni CRM sözünü deyə bilmədi bu adam. O da o dediyin. Deyirəm nə dedim mən? Deyir də nə dedim mən? Nə rem? Nə dedin? Deyirəm CRM. Hədə o lazım deyil. Deyirəm ki, niyə ad qəliz gəldi də qorxdun? Yəni düşünürsən ki, çox çətin bir şeydir, bahalı bir şeydir falan. Yəni elə şirkət var ki, şirkətin rəhbəridir, maşallah pulu da var, nəsə də sağlığına qismət. Amma iş qurub, bilmir ki, CRM mənim üçün nəyə lazımdır? Mən bu şirkətin gələcəyi üçün nə etmək lazım? Yəni insanlar, elə iş adamları var ki, yəni bir işin başlanğında CRM-i bilmirlər. Bu da nədən ibarət gəlir? Maariflənmənin zəifləməsindən, maariflənmənin daha zəif getməsindən. Yəni CRM anlayışının şirkətlər üçün o müştəri databazası baxımından, müştərinin bir yerdə saxlaması baxımından və onun artırılması baxımından vacibdir. Üstə böyük bir məbləğ də tələb olunmur düşüncəsi ilə yanaşsaq. Əslində böyük bir məbləğ tələb olunmursa sahibkar buna gedir. Deməli problem qırılma nöqtəsinin olmasındadır. Qırılma nöqtəsində onun ibarətdir ki, biz düzgün izah edə bilmirik. İkinci ondan ibarətdir ki, sahibkara maraqlı deyil. Üçüncü ondan ibarətdir ki, maariflənmə güclü getmir. Yəni iki tərəf arasında qırılma var. Yəni bu da sizin kimi təcrübəli dostların üzərində düşür ki, siz bunu şirkətlərə anladasınız. Təkcə
pul qazanmaq niyyəti ilə deyil. Lap belə siz şirkətin qapısını döydünüz. O şirkətin əgər yəni CRM yoxdursa və yaxud da ki, hələ günü sabah sizlə yəni bir şirkətin qapısını döydünüz, hələ marağı yoxdursa, amma ona izah edin, gələcək bir fokuslansın en azından. Yəni, okey, siz bizimlə çalışmasanız belə, biz sizə məlumat verək ki, bu CRM sizə bunun üçün lazımdır deməlisiniz. Keçən dəfələrdə bizə müraciət olmuşdu əməkdaşlıq üçün, mən geri çevirdim. Nəyə görə? Çünki o şirkətlə qurulan yanaşma ilə, belə dırnaq arası yanaşma ilə heç irəli getmə olmazdı və mən də bunu təqdim etməyi özümə lüzum bilmədim və şirkətə dedim ki, siz biraz böyüyün. Sizdə sistem yoxdur, bu yoxdur, bu yoxdur, bu yoxdur, bu yoxdur. Təbii ki, razılaşmadıqları da oldu, bəli, razılaşdıqları da oldu. Amma yekunda nə oldu? Yenə baxıram ki, yenə həmin şirkət eyni vəziyyətdədir. Niyə görə? Çünki onun da böyüməyə, maariflənməyə ehtiyacı. Amma mən özümə borc bilərək bu sahanın adamı olaraq öz sahəm üzrə danışdım. Öz sahəm üzrə. Nə IT sahəsi üzrə danışdım, nə bilim CRM üzərindən danışdım. Bəli, CRM dedim ki, olmalıdır. Amma CRM mütəxəssissiniz. IT sahəsi, digitalın bildiyim tərəflər var. Amma IT-nin necə gücləndirmək lazımdır, bunun reklam tərəfi necə olmalıdır, baxış tərəfi necə olmalıdır, bu marketinq həlləri tələb edir. Təbii ki, onu mən izah etməyə borçluyam, çünki bu mənim sahamdır, amma onu texniki tərəfləri necə olmalıdır? Bunu isə IT sahəsindən olanlar bilməlidir. Yəni, bir şirkətin bir IT mütəxəssisi olmalıdır, bir şirkətin bir maliyyətçi olmalıdır, bir şirkətin buhalteriya komandası dediyimiz kimi, bir şirkətin insan resursları, HR-ı. Yəni, bu kimi nüanslar çox önəmlidir ki, yəni şirkət komple olsun, yəni ümumi bir vəziyyətdə olsun. Yəni, bu gün siz də müraciət edirsiniz. Nədə çətinlik çəkirsiniz? CRM sözünü biləndə, bax, mənim kimi rastlaşırsınız belə hallarla. Çox rastlaşıram mən. Yəni ki, maksimum dərəcədə qarşı sahibkara belə ən sadə dildə şəkillər başa salıram ki, məsələn, sizin müştəridən olan bütün əlaqələrinizi, münasibətlərini tək bir proqramda idarə edirik. Sizə rahatlıq veririk, gəlirinizi artırmağa köməklik edirik, müştəri münasibətlərini artırmağa köməklik edirik. Ən başda da belə desək, ən başda bu yəni yaşı obyektlərinə baxsa, yəni bunlarda ən başda gələnlərə bir restoran şəbəkələri, restoranlar ola bilər. Ki, tez-tez müştəri axını olur, tez-tez müştərilər gəlib gedir. Mən danışıram, deyir ki, sahibkarın özü və yaxud da marketinq komandasından danışıram. Mən bunları eləyirəm də. Yəni müştəri qonaqlarımız daimidir, gəlirik, özümüz onlarla tez-tez əlaqə saxlayırıq, qapıdan çıxanda, eləyəndə, girəndə tez-tez afisantlarımız yaxınlaşır, əlaqə saxlayır. Deyirəm, elə problem də bundadır. Siz nə vaxtda kimi bunu eləyəsiniz? Və dediniz ki, hə, əlaqə saxlayıram. Okey, gözəl bir şeydir əlaqə saxlamaq, pis bir şey deyil. Yaxşı, əlaqə saxlanınız, bu əlaqə məlumatları harda qalır? Bütün komanda dəqiq şəkildə örtülürmü? Necə əlaqə saxlanılır? Gündə bir restorana 100, 200, 300 nəfər daxil olur. Siz inanırsınız ki, əməkdaş ona hər gün zəng edir. Mən neçə restorana daxil olan, mən heç kim zəng eləməyib. Əlbəttə ki, xeyr. Yəni ki, götürdü, məsələn, əlaqə vasitəsini götürdü. Götürdü, WhatsApp-a yazdı bunu. İndi bildi. İndi oradan sağ ol və sair şikayət təklifini burada götürdü. İndi məsələn müştərinin şikayəti oldu. Restoran üzərindən gedək. Gəldi bu şikayətini afisiyantı elədi. Afisiyant çatdırdı menecerə. Menecer çatdı administratora. Oradan çatdı buna, oradan çatdı buna. Yəni bu ağızdan ağza keçəcək. Yəni ortada yenə də tam %100 bir şey həll yoxdur ortada. Hərəsi də sözü başqa cür çatdıracaq, eləmi? Eyni ilə elə olur və deyirlər ki, yəni biz eləyirik. Sadəcə bu özünü aldatmaq deməkdir ki, yəni sahibkar özünü aldadır. Dediyim kimi müəyyən müddət bunu eləyə bilərsən, amma müştəri axının çoxdursa, bu çox böyük bir şeydir. Yəni müştəri burada diqqətsizlik, qayğısızlıq görür və istər-istəməz buradan çıxır gedir. Və dediyim kimi bir müştərini itirmək, yəni bir müştəri belə çox önəmli bir şeydir. Ki o da öz tanışlarına bunu gedib tövsiyə edəcək ki, bura getməyin. O da gedib öz dostlarına tövsiyə edəcək gördüyü problemləri. O da sahibkar üçün çox böyük bir gəlir itkisi ola bilər. Yəni təhlükəli bir şey ola bilər. Rəqəmsal statistikalardan danışsaq, axından, və sizin CRM-iniz var və buradan sadəcə 5% müştərini geri gətirə bilmirsiniz. 5%-dən danışaq. 5% müştərinin daimi hala gətirmək sizə 25%-dən 95%-ə qədər gəlir artımı verə bilər. Nəinki, yəni siz əvvəlki geri qayıdan müştərini, yəni yeni müştəri geri gətirmək, mövcud müştərini yəni daimi hala gətirmək, yeni müştəri gətirməkdən 5-25 dəfə daha baha başa gəlir. Və bunu sahibkara maksimum dildə, sadə bir dildə başa salsaq belə, sahibkar yenə də belə deyək də, çəkinir, qorxur, ay biz balacaq, ay bizdə o qədər də müştəri yoxdur və s. kimi
Böyüyəri çağırarıq sizi. Aha. Hələ balacaq. Böyüyəndə də. Valla böyüyəndə də pulu çox olur. Heç Yəni, Yusuf müəllim yadına düşmür. Heç kim yadına düşmür. Dinləyinirəm. Bəzən biz şirkət olaraq elə düşünürük ki, pulum varsa, deməli, hər bir qüdrətə sahib ola bilərəm. Yanlışdır. Yəni, bu elə belə deyil. Haradasa müvəqqəti nəyəsə sahib ola bilərsən və ya da ki, pul sənin hansısa bir mərhələyə çatdıra bilər, amma və o gələn pul və ya da ki, müvəqqəti sənin üçün, şirkətin üçün balansında olan pul fonunda sən o sistemsizləşməni də sistem kimi görə bilərsən, uyğunsuzlaşmanı da uyğunluq kimi görə bilərsən, amma bu biraz aldadıcı xarakteri daşıyır və biz bunu mütəmadi olaraq şirkətlərdə görürük. Hətta illərdir özünü belə öyünən elə bir adamlar görürük ki, yəni onlara baxırıq və hətta dost kimi tövsiyələrdə də bulunuruq ki, bax, bu kimi nüanslarınız var, bu kimi şirkət olaraq boşluqlarınız var, bu kimi yanlışlıqlarınız var. Şirkətin bu kimi imici o qədər də yerində deyil. Şirkətin falan əməkdaşlarının davranışı sizin imicinizə təsir göstərir. Bəzən bunlar da çox önəmlidir. Biz şirkətə əməkdaş götürürük, onu sanki nəzarət etmə funksiyasını da itiririk. Yəni biz burada CRM-dən danışdıq, amma orada bir əməkdaşın bir baxışı, bir mövqeyi, bir ağzından çıxan sözü belə şirkətin mövqeyi kimi də dəyərləndirilə bilər və bugün o imic çoxdur və bəzən şirkət əməkdaşı heç belə ona maraqlı da deyil ki, o acı söz dedi, nə dedi, onun şirkətin imici düşəcək, düşməyəcək, çünki onun üçün maraqlı deyil. Bugün onu şirkətdən uzaqlaşdıracaqlar, o da gedib başqa şirkətdə işləyəcək. Yəni o qədər sadə, yəni körtəbii desək, yəni şirkət əməkdaşı, yəni onun üçün belə bir detalların olması, imicinin düşməsi, ay bu şirkətə müştəri gələcəkmi, gəlməyəcəkmi, çox da ona maraqlı deyil həqiqətən də. Allah da ki, qalib olarsınız və biz də bu efir vasitəsilə sizi sevindirərik. Biznesin tam mərkəzindəyik, dəyərli dinləyicilərimiz. Mikrofon önündə mənəm Rüfət Nadirli və bugün biz şirkətlərdə CRM-in əhəmiyyəti, faydalılığından danışırıq. CRM sistemindən danışırıq və təbii ki, suallar çərçivəsində də biz müzakirəmizi aparacağıq. Çünki xeyli sizə daha doğrusu qonağımıza ünvanlanan suallar gəlib və bir daha da xatırladaq ki, FitSync CRM-in şirkətinin təsisçi direktoru Yusuf Həzratpur bizimlə bərabərdir və bir dinləyici yazmışdı ki, bu CRM Elnur bəy yazmışdı, mənə şəxsidə də özdə yazıb, özü iş adamıdır, deyir, hə, mən də bunlar deyir, maraqlanmışam, yəni bunun deyir, tətbiqi, müddəti barədə də məlumat əldə edə bilərikmi, bu CRM sistemi necə deməli ucuzdur deyir yazılıb, amma bunun tətbiqi, müddəti, nəzarət funksiyalanlığı necə olur? Bax bunu bizdə burada komanda heyəti olmalıdırmı, yoxsa kənar xidməti əldə etsək daha uğurlu olar? Belə deyək, CRM-in inteqrasiyası... Elnur bəy, təşəkkür edirik. Belə deyək, CRM-in inteqrasiyası digər kassa sistemləri kimi belə qarmaşıq cihazlar qurulması və s. çətin bir şey deyil. Məsəl üçün, adi bizdə məsələn web sayt üzərindən çalışan bir şeydir. İstənilən bir cihazda telefon, kompüter fərq eləməz. Sadəcə bunun üçün sırf başqa bir komandada, sıfırdan bir komandada qurmağa gərək yoxdur. Şirkətin hazırki CRM mütəxəssisi və yaxud marketing, satış komandası rahatlıqla istifadə edə bilərlər. Sadəcə girirlər, məsələn, sistemdən qeydiyyatdan keçirlər, öz hesablarını qururlar. Bu qədər. Artıq onlara qalır indi məsəl üçün müəssisədən asılıdır da, öz müştəri rəylərini, məlumatlarını toplamaq, avtomatik bunlar toplanır. Məsələn, bizdə dediyim kimi Google Map inteqrasiyası, sosial media inteqrasiyalarımız var. Hətta özümüzün QR-kod forumlarımız belə var ki, müştərilər canlı şəkildə öz təkliflərini, iradlarını yerindəcə də bildirə bilsinlər. Bu qədər. Yəni sistemə avtomatik müştəri məlumatları gəlir. Hamısı süni intellektdən analiz olur, bunların təqdim olunur onlara. Şirkət sadəcə nəzarət edir. Sadəcə nəzarət edir. Yəni orada bir əməkdaşına ehtiyac varmı? Yox, belə desək orada qeyri belə böyük bir şeyə gərək də yoxdur. Yəni xidməti tutaq ki, sizdən alsa, siz də ona xidmət göstərə bilirsiniz, nəzarət kimi. Yəni siz bu dəqiqə yəni şirkətlərə gedəndə, yəni FitSync olaraq necə xidmət göstərsiniz? Yəni CRM-i təqdim edirsiniz, onu yəni o tətbiqi edirsiniz onlar üçün, o xidməti edirsiniz və işiniz yekunlaşır. Amma elə şirkət var ki, deyir, yəni işi yekunlaşdırma, yox, illik də nəzarət et. Yəni UI üzərindən, yəni hansı ki, daha da süni intellekt üzərindən
yəni nəzarət funksionallığını, hansı ki süni intellektin etdiyi faydalıqlar da yay üzərindən dediyimiz. Yəni bu kimi funksionallığı edə bilirsiniz? Bəli, biz sistemə zaten tez-tezdən nəzarət edirik. Biz sahibkarların özündən tek proqramı satdıq, yəni əlaqəmiz kəsildi deyil. Yəni, proqramı onlara vermişik, istifadə edirlər. Biz yenə hər həftədən bir ya 2 həftədən bir onlara yaxınlaşaraq nə problemləri var, nə köməklik lazımsa yerindəcə, əgər problem varsa yerindəcə həll etməyə çalışırıq, nə köməklik lazımsa yerindəcə köməklik eləməyə hazırıq biz və bunları da daimi şəkildə eləmək istəyirik. Ki yəni biz maksimum dərəcədə sahibkarlara kömək ola, onların müştərilərlə olan problemini tam rahat şəkildə həll etmələrə idarə eləyə bilərik, köməklik eləyə bilərik. Məqsədimiz də budur elə. 1785-dən yazdılar ki, yəni CRM sistemində süni intellektin rolu barədə nə düşünürsünüz? Əslində artıq ona giriş elədik. Yaxın gələcəkdə deyir AI əsaslı CRM-lər bazarı dəyişəcəkmi? Bəli, AI sistemli CRM sistemləri, yəni bazarı yetəri qədər dəyişib daha da inkişaf etdirə biləcək. Artıq sahibkar, yəni ki, burada CRM sistemi müştəri məlumatını toplamaqla yekunlaşmayacaq. Tüm müştəri məlumatlarını analiz edib birbaşa dəqiq bir şey təqdim edəcək. Kim müştəri kimdir, nə istəyir, problemi nədir, önəmli prioritetləri nələrdən ibarətdir, hissləri nədir, hansı mövzulara toxunub müştəri. Yəni birbaşa sahibkar proqrama girir artıq. Yəni qısa bir zamanda 10-15 dəqiqə içərisində müştərilərlə bağlı hər bir şey artıq görülmüş olacaq. Artıq tək-tək müştəri rəylərini, mesajlarını oxumağa gərək qalmayacaq. Hamısı rahat şəkildə sahibkara təqdim olunur. Yerdə bizə sadəcə qalır ki, qərar vermək ki, bunların üzərindən. Aydındır. Digər suallar da var. Bugün şirkətlərdə CRM-in faydasından danışırıq. Şirkətlər üçün nə dərəcədə faydası var? Yəni ümumiyyətlə CRM modulunu ne tətbiq etməliyik? Bununla bağlı yenidən suallarınız olarsa bizim WhatsApp nömrəmizə yaza bilərsiniz. 099 810 33-dür. Araz FM-in Facebook səhifəsində də canlı olaraq yayımlanır. Bilirsiniz ki, Facebookda bizdə arxivlənir qalır. Elə bu dəqiqənin özündə də rahat bir yerdə bizi dinləyə bilirsinizsə, hətta izləməyə də qoşula bilərsiniz. Studiyamızda görə bilərsiniz bizim qonağımıza. Elə oradan da rəy bölümündən də rahat sualınızı təqdim edə bilərsiniz. Efir bitəndən sonra isə verilişimiz arxivlənir qalır. Bir ay müddətini istəndən halda verişi izləyə bilərsiniz, köçürmə edə bilərsiniz, hansı ki bizim gələn qonaqlarımız bunu da edirlər və paylaşım edə bilərsiniz. Bütün bu imkanları sizin üçün yaratmışıq. Yəni əl çatanlığı da biz də təmin etməkdə sizə dəstək oluruq. Günün valyuta məzənnəsi. Bir sualımız gəlmişik. Gəlin sual üzərindən keçək, sonradan deməli davam edəcəyik. Suallardan biri belə idi ki, 12:41-dən CRM olmadan deyil, sadəcə Excel və ya sadə qeydiyyat üsulları ilə şirkət uzun müddətli müştəri əlaqələrini qoruya bilərmi Yusuf bəy? Təəssüf ki, uzun müddətli fikirləşirsə qeyri-mümkündür. Yəni sadəcə Excel və ya fayllar üzərindən bunları qurub analiz eləmək. Bu fayllar itə bilər, silinə bilər və yaxud da belə deyim də və bunlar hər komandada mərkəzləri bir sistemdə deyil. Və bunların məlumatların itmə təhlükəsi var, oğurlama təhlükəsi var. Yəni bir çox təhlükəli şeylər var buradakı. Uzun müddətli bir prioritet düşünsək, yəni təəssüf ki, mümkün deyil. Ki mərkəzi bir sistem lazımdır ki, həm komanda kommunikasiyası olsun, həm sahibkar da rahatlıq şəkildə qərar verə bilsin. Müştərilərin hər bir şeyini vahid bir sistemdən idarə edə bilsinlər. Ki belə desək, yəni qısaca belə deyə bilərik ki, adi CRM olmadan, yəni bir biznesi idarə eləmək, üskan olmadan maşın idarə eləməyə bənzər bir şeydir. Yəni ki, uzun müddətli heç vaxt edilə biləcək bir şey deyil. Yəni əgər uğur düşünürsə, böyük gəlirlər düşünürsə biznes. Aydındır. Dəyərli dostlarımız, bizi dinləməkdə davam edə bilərsiniz və bugünkü mövzumuz şirkətlərdə CRM sistemidir və suallarınız olarsa bizim qonağımıza, dostumuza 099 810 33 bax bu nömrəmizə də yaza bilərsiniz, səsini mesaj göndərə bilərsiniz. Mən buradan iş adamı dostlarımızı salamlayıram. Onlardan biri də bizim dəyərli Zöhrəb qardaşımızdır. Onur Plus şirkətinin rəhbəri, agro sahəsində, kənd təsərrüfatı sahəsində damlama suvarma sistemlərində çox uğurlu bir şirkəti var. Mən bu şirkətdə tanıyıram. Bu iş adamı dostumuzun fədakarlığını da bilirəm və mən buradan belə deyək də salamlarımı göndərəm Zöhrəb qardaşımıza. İşgüzar, işini bilən, bu sahanı həqiqətən də çox gözəl bilən və şirkətində də sistemləşmə işini çox möhtəşəm şəkildə aktivləşdirən bir dostlarımızdandır və burada da onun timsalında bütün iş adamlarımıza salamlayırıq.
Değerli dostlar, ilk saatimizi yavaşça yekunlaşdıracağıq. Bugün şirketlərdə CRM-in faydasından danışırıq. CRM bizim üçün, şirketlər üçün nə dərəcədə faydalıdır? Bu məsələlərin müzakirəsi üçünsə studiyamıza değerli dostumuza Yusuf Həzrətpulu dəvət etmişik. Bu sahanın mütəxəssis dostlarımızdan da bu sahə üzrə şirkətdə var. Fitting MMC CRM şirkəti var və bu şirkətin təsisçi direktorudur. Bir dinləyicimiz var idi, hansı ki, iş adamı dostumuz deməli Elnur bəy yazmışdı. Dedi okey, əla, onda əgər lazım tutaq ki, mən Yusuf bəyin şirkətindən, xidmətindən yararlandım. Əgər biz o xidmətə ucuz deyilsə, nə qədər də əgər sir deyilsə o xidməti açıqlaya bilərsiniz məbləği? Xidmətimiz belə desək, bizim birbaşa gəlib sahibkarlara, yəni bütün CRM sistemimizin hər bir şeyini təqdim edirik rahatlıqla. Bütün yəni onlar rahatlıqla öz müştəri münasibətlərini rahatlıqla burada idarə edə bilirlər. Yəni bütün müştəri datalardır, müştəri kimdir, adı nədir, məlumatlar nələrdən ibarətdir, yaşı, doğum tarixi, əlaqə məlumatları, müştərilərin şikayət təklifləri nələrdən ibarətdir, ümumi razılıqları nələrdən ibarətdir. Yəni belə desək, yaş, cins aralıqları, münasibətləri, belə desək, hər şeyi mərkəzi bir platformda artıq idarə edə biləcək bir şey olacaq. Artıq əlavə sosial mediaya mən baxım, ora baxın, bura baxın, heç bir şey gərək qalmayacaq. Hamısı bir sistemdə inteqrasiya olunacaq rahatlıqla və biz də bunun öyrədilməsinə yəni rahatlıqla başa salarıq. Heç bir də ödəniş almırıq bundan və bunları başa salırıq. Nədən olsun ödəniş? Aylıq abunəlik əsasında biz gedirik. Ora gəlir müəllim, Elnur müəllim ora gəlir. Ora hissəsini dediniz, bildi. Əsas məbləğ hissəsindən gəlir. Əsas belə rahibi də maraqlanır. Şirkətin onda CRM-ini siz qurarsınız. Aylıq abunəlik əsasında gedirik. Birinci ödənişsiz sınağımız var bizim bir müddət, bir aylı. Ya şirkət razı olarsa, bir aylıq? Bəli, bir aylıq tam ödənişsiz sınağımız olur. Və ondan sonra şirkət razı olarsa 4 cür bizim abunəlik paketimiz mövcuddur. Aylıq 70 manatdır, 90 manatdır, 200 manatdır və daha böyük şirkətlər üçün isə korporativ razılaşmaya olunan paketlərimiz mövcuddur. İstənilən bir paketə abunə ola bilər endirimli şəkildə, istənilən müddət ərzində. Yəqin ki, o test yayımı dönəmində ilk dönəmlərdə o deyirsiniz, ilk ay pulsuzdur. Orada bütün ki xidmətlərdən yararlandı, ikinci ay sizdən istifadə etmədi. Buna təşəkkür edirəm dedi, yola saldı. Yəni necə olur? O bizə heç bir problem yoxdur, dediyim kimi müqavilə biz hər halı deyirəm, amma yəni şirkətdə də gəldi, maraqlandı. Xırda detalı bildi, ikinci ay 70 manat ödəmədi, dedi ki, təşəkkür edirəm, bizə ya gərək oldu, ya gərək olmadı. Yəni o halda siz nə edirsiniz? Gərək olmalıdırsa, biz yenidən mövzusunu təzən aydınlaşdırmaya çalışırıq. Harada problemlər yaşayıblar, yəni proqramın idarəsində mi, yoxud? Okey, orasını bildim, istəmirəm. Yəni nə deməkdir? İstəmirsə, yəni biz kimsə yəni məcbur eləmirik. Yəni istəmirlərsə müqavilə. Yəni bu müqavilə yəni bir aylıq, yəni bir vaxt müqavilə imzalansın ki, sizlə 3 aylıq müqavilə bağlayırıq, onun birinci ay ödənişsizdir. Yoxsa siz elə birinci ay ödənişsizdir, yəni ikinci ay, üçüncü aydan ödəniş qüvvəyə minir. Onlara da demək istəyirəm. Biz müqavilə imzalayırıq və orada hələ ki ödənişsiz bir aylıq sınağımız olur və müqavilədə qeyd olunur bu. Əgər bir aylıq ödənişsiz sınaq müddətindən sonra razı qalmazsa, proqramı davam etmək istəməsi müqavilə bir tərəfli sonlandırıla bilər. Heç bir ödəniş olunmadan. Bu xidmət çox yaxşı deyil, Nur bəy. Yararlana bilərsiniz. Dəyərli dinləyicilərimizdən bir daha bir sual gəlmişdi 87-78-də, amma bu sualı səsləndirəm, cavabını ikinci saatimizə saxlayaq. CRM yalnız böyük şirkətlər üçün mü aktualdır, yoxsa mikro və kiçik bizneslər də ondan ciddi faydalana bilər? Bax, bu sualla bizə müraciət edib, təbii ki, sualın cavabı Yusuf bəydən gələcək. İlk saatı yekunlaşdırırıq, ikinci saatda həm müzakirəmizi davam etdirəcəyik, həmçinin də rubrikalarımız və yarışmalarımız da var. Diqqətiniz bizdə olsun. İkinci saatimiz başladı değerli dinləyicilərimiz. Biznesin tam mərkəzindəyik. Bəli, biznes mərkəzi ikinci saatımıza başladı. Mikrofon öndə mənəm Rüfət və saat 2-yə qədər bərabərliyimiz sürəcək. Biznes mərkəzi sahibkarlar klubumuza məxsus eyni adlı radyo proqramımız davam edir və bugün biz şirkətlərdə CRM-in sistemi və bunun şirkətlər üçün faydalılığından danışırıq və Finting CRM-in şirkətinin
təsisçi direktoru Yusuf Həzrətpur da bizimlə bərabərdir və elə vaxt dinmədən suallar üzərindən keçmək istərdim və yeri gəlmişkən CRM ilə bağlı şirkətlərdəki CRM-in faydalılığı, CRM sistemin qurulması və bu kimi suallarınız yenidən olarsa bizim WhatsApp nömrəmizə yaza bilərsiniz. 099 810 33-dür və yaza və səsli mesaj göndərməkdə davam edə bilərsiniz. İlerleyen dəqiqələrdə bizim yarışmamız da olacaq. Mamacandan sizi hədiyyə gözləyir. Mamacan restoranlar şəbəkəsindən hədiyyə qazana bilərsiniz. Bunun üçün də sualınıza doğru cavab verməkdə fayda var. Birinci olmaqda fayda var ki, sizi Mamacana göndərmiş olaq. Araz FM-in Facebook səhifəsindən də bayağı qeyd etdiyim kimi canlı yayımız davam edir və bilirsiniz ki, biz bu mövsüm ərzində sizə mütəmadi yayımları da təqdim edirik və mütəmadi bizi dinləməklə bərabər izləmə imkanı da verir. Bu Araz FM-in Facebook səhifəsindən də mümkündür. Mütəmadi olaraq TikTok səhifələrindən də mümkündür. Bilirsiniz ki, biz artıq Reels videolar formatına və həmçinin də bu yayımlarımızı podcast formatında da YouTube üzərindən də sizə təqdim etməyə artıq hazırlaşırıq. Bunun üçün Biznes Mərkəzi klubumuzun YouTube platforması artıq hazırlanıb və biz mütəmadi olaraq elə Biznes Mərkəzi klubumuzun sosial media səhifəsi olan Biznes Mərkəzi klubumuzun sosial media səhifələri, daha doğrusu Biznes Mərkəzi az gedir. Facebook, Instagram, LinkedIn, TikTok və bu səhifələr üzərində biz mütəmadi olaraq həm klubumuza məxsus layihələr orada təqdim edirik, həmçinin də deməli Reels videolarımızı, görüntülərimizi sizə təqdim edirik və yeri gəlmişkən PR, media və networking istiqamətində əməkdaşlıqlar, bizim böyük forumlara, yerli və qlobal tədbirlərə qoşulmaq niyyətiniz varsa, buradan Biznes Mərkəzi klubu ilə əməkdaşlığa da sizi tövsiyə edirik və buyurub müraciət edə bilərsiniz. Səhifələrimiz üzərindən də orada mesaj bölümündə yaza bilərsiniz. Əlaqə də saxlaya bilərsiniz. Artıq saytımız da sizin ixtiyarınızdadır. Biznes Mərkəzi az. Artıq bu sayt təkcə klub sayti kimi deyil, ümumilikdə biznes və iqtisadi xəbər sayti kimi də sizin ixtiyarınızdadır. Suallarımızdan biri nə idi? Bu arada yer gəlmişin 7357-dən bizi salamlayırlar. Şüfət bəy qonağınızı, Yusuf bəy də salamlayırıq. Təşəkkür edirik. 87-78-dən sual belə edir. CRM yalnız böyük şirkətlər üçün aktualdır, yoxsa mikro və kiçik bizneslər üçün də ciddi fayda görə bilər? Bunu belə cavablaya bilərəm ki, şirkətin böyüklüyü. Bunu belə cavablamaq olar ki, şirkətin böyüklüyündən asılı olmayaraq, istər kiçik, istər orta, istər böyük biznes olsun, rahatlıqla CRM-dən inteqrasiya eləyib, yükləyib, rahatlıq şəkildə istifadə edə bilərlər. Hər bir funksiyonluğundan rahatlıqla yararlana bilərlər ki, zaten yəni biznesin böyüklüyünə görə də yəni uyğun paketlərimiz də belə mövcuddur. Dediyim kimi, hər bir biznesə maksimum şəkildə uyğunlaşmağa çalışmışıq, istər böyüklüyündən yəni asılı olmayaraq, hər bir biznes rahat faydalana bilsin, keyfiyyətli şəkildə onlara xidmət göstərməyə hazırıq. Yəni burada artıq belə CRM sistemin olması, şirkətin böyük olması ilə mikro, orta mövqedə olması heç bir əlaqəsi yoxdur. Yəni istənilən böyüklükdə biznes rahatlıqla istifadə edib, yəni rahatlıqla bu keyfiyyətdən istifadə edə bilər. Siz şirkətlərlə müraciət edirsiniz. Bugün CRM sisteminin qurulmasına nə qədər maraq var? Ümumiyyətlə bu sistemin tətbiqinə səy göstərən nə qədər şirkət var? Dediyim kimi, əvvəl birinci adımda toxunulduğumuz mövzudakı kimi, bəzi şirkətlər yenə də hələ də ənənəvi üsuldan istifadə etməyə davam edirlər. Təəssüf ki, biraz yerli bazarda üstünlüklər ənənəvi metodlar aldı, amma ki, artıq yavaş-yavaş müasirləşməyə doğru gedirik deyə CRM sistemini istəyən bizneslərdə artıq getdikcə çoxalırlar, yəni buna əhəmiyyətini anlamağa başlayırlar. Ümidvaram ki, gələcəkdə də bunu daha çox anlayıb, yəni sahibkarlar artıq daha kommunikasiyadan, daha korporativ idarə etməyə keçəcəklər. Rahatlıqla yəni ki, bu sistemləri özünə inteqrasiya etməyə başlayacaqlar ki, yəni önəmini daha çox anlamağa başlayacaqlar. Çünki çox vaxt görürəm ki, yəni marketinq komandası, satış komandası belə sahibkara tövsiyə eləyir ki, yəni keçək buna. Amma sahibkar yenə də pulun dərdini düşünüb, yəni böyük bir şey düşünüb, geri çəkilir bu sistemlərdən və digər rəqiblərindən geri düşünür. Və bu da dediyim kimi qaçınılmaz gəlir itkilər və müştəri itkilərdən yol açır. Ona görə də dediyim kimi gələcəyim yönündə budur ki, fikirləşdiyim daha omnikanal bir sisteminə çevriləcək, yəni CRM sistemləri və sahibkarlar da daha çox bu sistemlərə görə yatırım etməyə başlayacaqlar və bu sistemlərə keçməyə başlayacaqlar tez-tez böyük, kiçik asılı olmayaraq.
Yəni bu zərurət onu yetirəcək, yoxsa artıq maariflənmək o sahəsində artıq şirkətlərimiz, yəni nəyə görə bu istiqamətdə əslində yaxşı bir şeydir, nikminsiz. Yəni nikmininizin səbəbini soruşmaq istəyirdi. Yəni bu CRM-in gələcəyi ilə bağlı bu aktuallığı nəzərə alaraq siz deyirsiniz ki, biz bəli biz düşünürük ki, gələcəkdə daha tez buna nail olacaq. Məsələn, mən bu fikri süni intellektlə bağlı daha rahat deyə bilərəm. Hətta süni intellektin 1 il ərzində, 2 il ərzində hansı vəziyyətlərdə olacağını bunu dünyaca məşhur bu sahənin adamları da bildirir və sizə süni intellektin rolunu artıq biz də zaten görürük hər bir detalda. İndi amma CRM-in də siz qarşıdakı müddət ərzində necə bir formalaşacağını ümid edirsiniz? Yəni indiki vəziyyəti ilə gələcəyin vəziyyətini necə fərqləndirə bilirsiniz? Həm şirkətlər üçün zərurətdir, həm də ki, maariflənmədir. Yəni iki tərəfdən də şirkət üçün önəmli bir şeydir. Yəni bu böyüməyi hədəfləyir, gəlir artırmağı fikirləşirsə, bunun üçün ona zərurət bir hala gəlir. Vacib bir investisiyadır bu sahibkar üçün və gələcəkdə CRM yönünə baxsa, daha omnikanal bir yer, yəni belə deyək, bir çox yəni inteqrasiyalar mövcud olacaq bu CRM sistemlərin içərisində. Artıq yəni biz desək, nələr varsa hal-hazırda müştəriləri idarə etmək və yaxud şikayət təkliflərini toplamaq, mesajlaşmaq üçün nə qədər platformalar varsa gördüyümüz hazır. Hamısı artıq yəni CRM sistemi üzərindən birləşəcək. Artıq sahibkar bir CRM tətbiqinin içərisinə həm CX-ni, həm CRM-ni, həm marketinqini, həm hətta loyallığını belə idarə etmiş olacaq və müştərilərin daimi hala gətirməyə yəni buradan başlayacaq. Müştəri üçün burada bonuslar olacaq, müştərinin burada daimi önəm verilməyə başlayacaq. Müştəri də buradan artıq dəyər hiss eləməyə başlayır ki, məni burada düşünürlər və s. kimi bu sistemi artıq dosyalarına da tövsiyə eləyir. İlk saatda məsəl üçün bir müəssisədir, biznesdir. Bu məsələdə CRM sayəsində bir çoxdur ki, 20 dənə müştərisini daimi hala gətirməyə başlayır. Bu 20 müştəri də buradan sevincini görüb, digər öz dost tanışlarına və bu zəncirvari sürətdə bu davam eləməyə başlayacaq. Onun dost tanışı, bunun dost tanışı, onun da yəni dost tanışı bu axın eləməyə başlayırlar. Yəni sahibkar buradan 2 qat qazanılmış olur. Həm yəni belə desək, uyğun bir qiymətə, vaat bir platformada hər bir şeyini idarə eləməyə başlayacaq. Həmçinin də müştərilərini daimi hala gətirəcək, həmçinin daha çox müştəri axını gətirəcək. Burada həm müştəri axını bərabərdir, həm də gəlir əlvəsinə bərabərdir. Yəni sahibkar burada hər yəni belə desək qazanmış olur buradan. Aydındır. Efirimiz davam etməkdədir, dəyərli dinləyicilərimiz. Biznes Mərkəzi Sahibkarlar Klubumuza məxsus eyni adlı radio proqramımızın 2-ci saatındayıq və mikrofon öndə mənəm Rüfət Nadirli, bu layihənin həm müəllif və aparıcısı və əlavə də məlumat verim ki, bilirsiniz ki, dəyərli dostlar, Biznes Mərkəzi Klubu da yeni mövsüm üzrə həm yerli həm də qlobal tədbirlərə başlayıb. Artıq bir tədbirimizi elə bu yaxınlarda etmişdik ki, Biznes Night'ımızı bilirsiniz ki, mütəmadi keçirir və çox qısa vaxtda Biznes Talks'larımızla başlayacaq və bundan əlavə bizim deməli təlim və master klasslarımız da keçirilir və bizim növbəti bir tədbirimiz isə həm B2B görüş, həm də təlimlə yadda qalacaq bir tədbirimiz 4 oktyabr tarixində reallaşacaq. Səhər saat 10-da deməli Başkənd Restoranlar şəbəkəsinin Nərimanov filialında tədbirimiz reallaşacaq. B2B görüş olacaq və həmçinin də Cəlalə Nəzəroğlu'nun Diks Akademiyasının rəhbəri Cəlalə Nəzəroğlu'nun Sözlə Liderliyi adlı təlimi də reallaşacaq. Həm B2B-lərə qatılaraq əməkdaşlıq imkanlarınızı genişləndirmək, həm şirkətlərinizin təqdimatlarını etmək, həmçinin də deməli sözlə liderlik necə etmək olar, həm bunu iş prosesində, həm şirkət üçün və bu kimi təlimdən də faydalanmaq niyyətiniz varsa bizə müraciət edin. Biznes Mərkəzi Az bizim sosial media hesablarına yazın, bizim əməkdaşlar sizin suallarınızı da deməli cavablandırsınlar və bu tədbirimizə qeydiyyatdan keçin. Biznes Mərkəzi Azın Facebook, Instagram, LinkedIn, TikTok hesablarına yaza bilərsiniz. Və bizim isə dəyərli dostumuz Fitsync CRM şirkətinin təsisçi direktoru Yusuf Həzratpur bizimlə bərabərdir və bugün biz artıq 1 saat yarımdan çoxdur ki, şirkətlərdə CRM-in tətbiqini biz müzakirə edirik və CRM şirkətlər üçün gələcəyə necə hesablanacaq bu barədə də məlumat verdik. Şirkətlərə, şirkət rəhbərlərinə nə tövsiyəniz var?
Tövsiyəm ondan ibarət idi ki, artıq bu ənənəvi sistemlərdən yəni qaçmağa başlasınlar. Mən özüm eləyirəm, yəni şifahi eləyirəm və yaxud əlimə harasa yazıram, qeyd edirəm. Artıq bu sistemlərdən yəni ayrılaraq vahid mərkəzi bir yəni AI tipli CRM sistemlərini keçməyə başlasınlar. Özlərini daimi inkişaf etdirməyə başlasınlar. Yəni biz də bu yolda sahibkarlara hər bir dəstək göstəririk. Onların müştəri analizləri, rəylərin avtomatik qruplaşdırılması, prioritet mövzularının çıxarılması, yəni birbaşa sahibkara dəqiq müştəri məlumatı veririk və gələcəkdə də bu sistemimizi daha da böyüdüb mərkəzi bir sistemə çevirməyi planlaşdırırıq ki, sahibkarlara daha gözəl bir xidmət göstərə bilək, daha keyfiyyətli təqdimat edə bilək. Həm loyallığın, həm marketinqin, həm CRM, həm CX-in hamısının mərkəzi bir birləşdiyi bir platformaya, çox böyük bir platformaya çevirmək istəyirik. Hətta chatbotlar, call center mərkəzlərimiz, yəni bir çox böyük bir funksiyalarımız gələcək ki, biz artıq özümüz belə müştəriləri daimi şəkildə həvəsləndirib müəssisələri yönləndirməyə başlayacaq bu yolda mobil applicationlarımız sayəsində. Bu da təxmini inşallah bu il sonuna kimi yekunlaşdırmağı planlaşdırırıq. Təxmini noyabr, dekabr aylarında artıq bu bizim bu proqram təminatımız da hazır olub. Bəli, təqdim olunmağa başlayacaq və biz artıq süni intellektdən sadəcə məlumat analizi yox, birbaşa sahibkara nə etməlisən sözünü belə verəcəyik. Yəni ki, biz istər üçün bu inqilabi bir dəyişiklik olacaq. Yəni sahibkarın artıq qərar verməsinə belə köməklik eləyəcək. Sadəcə ona analiz olunmuş məlumatı təqdim olmaqdan yox və bu yolda müştərini daha çox indi problem çıxıb və indi bu problemi necə həll eləməlisən deyə də sahibkara böyük bir artıq yol göstərmiş olacaq. Eyni anda ona yol göstərmiş, həm də bir strategiya vermiş, həm də məlumatları analiz eləmiş olacaq. Və biz də bu mərkəzi verilişinin, radio verilişindən gələn müştərilərin üçün də özəl dinləyicilərimiz üçün deyə bilərlər ki, biz radiodan gəlmişik sizi dinləyərək və həmin müştərilər üçün də bizim abunəlik paketlərimizə 15-20% kimi davam edən endirimlər təklif eləyəcək. 6 aylıq və yaxud 1 illik və s. fərq eləmir. Abunə olan paketlərimizə abunə olduğu halda ödənişsiz sınaq müddətimizdən sonra onlara bu özəl endirimlərimizi təklif eləmiş, vermiş olacaq. 70 manatsa deməli siz 14 manat 20% üzərindən desək endirim edəcəksiniz. Bəli, eyni ilə tamamilə bizim məqsədimiz şirkətlərə daha rəqəmlər göstərmək deyil. Eyni addan da eyni yolda addım-addım yol göstərməkdir ki onlara və inanıram ki, bunu deyim ki, Fitsync CRM regionunda yaxın vaxtlarda, yəni ki, yaxın illərdə desək, bir neçə il içərisində regionda ən böyük mərkəzi CRM ekosisteminə çevriləcək və bunun üçün də hazırlaşırıq artıq maksimum dərəcədə. Və bizim də məqsədimiz sahibkarların öz müştərilərini daimi hala gətirməsi, məmnuniyyətini yüksəltmələri və gəlirlərini artırmasına kömək eləməkdir. Və onların belə desək, bu yolda qərar verici bir önəmli bir dost olmağa hazırıq və bu yolda da addımlar eləyirik sahibkarlar üçün. Nə əlavə suallar yəni, və yaxud da xidmətlər yararlanmaq istəyirlərsə, ətraflı məlumat da yəni istənilən vaxt, istənilən bir əlaqə nömrələrimizə, yəni sosial medialarımızdan Fitsync CRM az yazaraq bizə əlaqəyə keçə bilərlər. Ətraflı məlumat vermək və xidmət göstərmək üçün daimi hazırıq biz sahibkarlar üçün. Təşəkkür edirik. Əla və əlavəniz var Yusuf bəy. Bəli, buradan da mən də hər bir kəsə dinləyicilərimizə uğurlar arzu edirəm. Sahibkarlar varsa onların işlərində böyük uğurlar və gəlirlər arzu edirəm. Və son olaraq da xatırlatmaq istərdim ki, müştərisini yaxşı tanıyan şirkət hər zaman bazarda qalibdir və daimi uğur qazanacaq. Təşəkkür edirik Yusuf müəllim. Minnətdarlığımızı bildiririk və bugünlük efirimizi yekunlaşdırırıq.